Əslində burada birinci növbədə qadın günahkardır, ikinci növbədə sosial şəbəkədə yaydığına görə kişi günahkardır. Amma qadın dirkib bəs xəyanət olunmur da, elməmişim, yəni şərəf. Yəni yersiz yerə də kişi onu eləməz məncə. Qadın xəyanət edib. Qadın xəyanət edibsə, əlbəttə günahkar qadındır. Amma yəni öldürmə. Başda qorxub sosial şəbəkədə yayılması düzgündür sizcə? Yox, məncə düzgün deyil. Yenə də öz onun həyat yoldaşıdır. Yenə də onu ərtibasını edə bilərdi. Ya da lap eləyibsə də onu yəni yaymaq o kişilik deyil. O kişiliyi elə göstərməli deyil. Başqa deyib göstərməli. Mən kişidə görürəm. Onu rədləmək, o başını qırxmaq düzgün deyil. Onu cəzalandırması istəmirsə boşanır. Məncə düzgün deyil. Niyə? Niyəsin özləri daha yaxşı bilir. Mənim öz fikrimcə düzgün deyil. Mən deyib bilmirəm. Yəni ailə içində olan söhbəti yalnız özləri bilər. Ümumiyyətlə düzgündür ki, arvadın başını qırxıb hicaya yaymaq. Xeyr. Məncə kişi arvadın başını qırxmaqla düzgün iş deyil. Nə bilim, Allah qalanı. Cəmiyyət. Çünki cəmiyyət sürətlə pozulur. Şəxsən 20 il bundan qabaqki olan cəmiyyətə indiki cəmiyyət eynidir. İndi belə pis çıxmasın, telefonla min cür şey eləmək olur. 20 il bundan qabaq heç telefon nə idi, heç kim heç nə bilmir. Heç telefon nə olduğunu bilmirdi. İndi isə telefonla, nə bilim, saytlara girirlər. Yəni, elə də insanlar pozulurlar. Sonra gizliliklər də belə əldən çıxır o saytlarla. İstədikləri vaxt ekranı açıb, yəni onların şəxsi məlumatlarını əldə edə bilirlər. Yəni, günah cəmiyyətdədir.